Yaşat fonduna iyanə etmək istəyənlərin sayı gün-gündən artır. Fondun Himayəçilik Şurasının üzvü Mənsum İbrahimovun sözlərinə görə, Almanya'da yaşayan 3000'dən çox azərbaycanlı fonda dəstək vermək istədiyini deyib. Fondun fəaliyyətində isə ən önəmli məqam şəffaflıqdır ki, bu da tam təmin olunub. Azərbaycanın yəni daxilindən də mən artıq müraciətlər olunur və artıq iyanələr də köçürməyə başlayıbdı. Yəni mətbuatdan da bildiyimiz kimi artıq şirkətlər, yəni müxtəlif qurumlar ora iyanə eləməyə başlayıblar. Mən düşünürəm ki, bütün xalqımız necə ki o savaş dönəmində, o müharibə vaxtı ki, hər kəs istəyirdi ki, Qarabağa gedib müxtəlif əsgərlərimizə kömək eləsin, yardımlar apardılar və həmin o indi onun davamı bax burada, təbii ki, bax bu fondda davam edəcək və ən maraqlı tərəfi də budur ki, İkinci Qarabağ müharibəsi savaşından sonra yaralanan və şəhid olan o şəhid ailələrinin bütün demək ünvanları götürülüb, asan könüllülər tərəfindən o ünvanlarla gediləcək, o şəhid ailələrinin vəziyyəti ilə tanış olub, bir hesabat hazırlanacaq. Onların, əgər tələbələr varsa, onların deyək ki, onların hüquqları qorunacaqdır və təbii ki, onların bank hesablarının ödənilməsidir, ev şəraitlərinin yaxşılaşdırılmasıdır, yaralılarımız olan diqqət və qayğı, hamısı diqqətlə öyrənilib, bu mərkəzə təqdim olunacaq və orada təbii ki, hamısı diqqətdə saxlanacaq, hamısı da təbii ki, qayğı və bu Himayəçilər Şurası da burada gedən bütün proseslərə nəzarət edir. Azərbaycan əskəri Zəfər Meydanında şanlı qələbə qazandı. Bundan sonra şəhid bağlarının üzündə yaranacaq hər təbəssüm isə biz sıravilərin uğuru olacaq.